Deməli Faris, istərsəməz o sənin həyatın mənim üçün şəxsən o qədər maraqlıdır ki, daha o fikrə gəldi ki, inşallah gələcəkdə bir film formatı da olsun. O da gələcəyin işidir inşallah ki, o barədə də danışacaq. Və ona görə o filmdən qabaq da insanlar, tanıyan insanlar var, hansı ki tanıyırlar. Yəni insanlar var, ümumiyyətlə dərinliyi bilmirlər. Yəni sənin həyatınla bağlı. Mən istəyərdim ki, o bir dərinliyi, hansı ki mən biləmsən çox dərin insansan və dərin düşüncəyə bir malik adamsan və istəyərdim bu dərinliyi də istərsəməz insanlara çatdıraq ki, bugünkü günləri Faris hansı çətin yolu keçib. Qıraqdan çünki baxan deyir ki, Faris şükür Allaha bu günləri hər şey yaxşıdır, hər şey var. Ancaq başa düşmürlər ki, Faris hansı çətinliklərdən keçib və Faris bu günləri Faris adını hansı çətinliklərdən eləyib. Və o bizim veriliş vasitəsilə, Motivator Azərbaycan vasitəsilə həm idman həyatından, həm də ki o istər-istəməz o nə qədər olsa çətin olsa türmə həyatından biz məlumat verməliyik ki və hər tərəfin də çətin tərəflərini və rahat tərəflərini biz çalışacağıq insanlara çatdıraq ki və sənin fikirlərin də nəyə eləmək olar, nəyə eləmək olmaz, istər-istəməz onlar üçün çox böyük bir təsir olacaq. Ona görə idmandan başlayaq. İdman sənə nələr verib və idmanla bağlı demək o ki danışmışıq və idmana olan sualım nədən ibarətdir ki, idmanda Fariz olaraq istədiyinə nail ola bildin? Mən peşəkar boksa gələndə heç həbsdən qabaq bəli, arzularım böyük idi, niyyətlərim, istəklərim böyük idi. Həbsdən sonra isə gözləmədiyim nailiyyətlər əldə etdim. Həbsxanada gecə gəzintisində çörək yediyim dostumla, qardaşımla biraz diskusiyamız oldu. Dedim, mən qayıdacağım ringə. Biz də çempionacım, mənə lağır edir ki, bəsdir də. Nə ringə qayıtmaqsadır, nə deyim. Heç, yəni, Karsın, həbsxananın divarlarını soyuğu, bələn bədənimizdən çıxmayıb, sən nə danırsın? Dedim, yaxşı. Mən ringə qayıtmadım çempion olam. Mən ringə qayıtdım ki, həyatda qalım. Yəni, azadlığımı bərpa etmək üçün ringə qayıtdım. Kimlərəsə nəsə sübut etmək istəmirdim. Və Tanrıya çox şükürlər olsun ki, bu yolda mənə yardım etdi. Tək bu yolda yox, ümumiyyətcə hər bir şeyimiz biz Rəbbimizə çox başlayıq. Hər şeyimizə ona başlayıq. Ümumiyyətcə, belə bir paqavorka var, dahi insanlar deyib. Самое важное в жизни – найти себя и найти свой путь. Həyatda ən vacib amillərdən biri odur ki, özünü tapa biləsən, bir də yolunu tapa biləsən. Həyatda kim olursan ol, hansı yolu yaşayırsan yaşa. Sadəcə onu düz yaşa. İnsan öz yolunu tapandan sonra o yolda bütün kainat ona kömək eləməyə gəlir. Bu həqiqətdir. Mən hardan çıxmışdım, ora qayıtdım. Mənə də çox belə... Uğur məni qarşıdan. Yəni, həqiqətən, bir yaxud da sənlə söhbətləşəndə də dedin ki, niyə sən belə fikirləşirsən mənim kariyeramla bağlı ümumiyyətlə? Mən özüm də qeyd elədim ki, çünki o, mən tanıdığım bir insan yoxdur ki, hansı ki sənin çətin yolunu keçib və yenə də həbsxanadan söhbət gedmişkən, yəni həbsdən danışırıqsa, həbsi hamı bilir də, yəni həbs elə bir yerdir ki, orada idmançılar da, orada nə bilim, kimlər olur olsun, siyasi, fərq etməz. Yəni çöldə olan fərq etməz. Çöldə olan insan orada olanı tamam başqa cür olur. Yəni və orada gedib çöldə olduğu kimi içəridə olmaq hər oğlan işidir. Yəni o dərin məsələlər var. O barədə biz Yox, mən məsələn, yəni nə qədər olmasa da istər-istəməz orada insan içində olursan və insanlar içində də o necə çöldə ki, elədiyin hərəkətə görə, ya elədiyin çöldə necə eləyirsən, cavab versənsə, orada da eyni qayda, ondan, buradan da çətindir. Və istər-istəməz, indi fikrimi mən, düzdür, mən o həyatı yaşamamışam, o mənə düşməz danışmaq. Yaxşı ki, yaşamamışsan, düşmənimizə də onu azaldır. Söhbət ondan gedir. Və bütün Allah Taala bütün qara cəmaatın qapısını açır. İnşallah. Yəni, mən sadəcə olaraq, ola bilər, neysə bilmirəm. Yəni mən o, yəni o günah mənim. Mən ona görə mən sual verirəm sənə ki, çünki sən o həyatı yaşamısan və onu da bilirdim ki, sən deyəcəksən ki, heç kəs arzulamıram. Çünki o normal bir şeydir deməyidil məsələn, da mən arzu. Çünki özün də sən istəmədən olub. Heç kəs deyəməz ki, mən bunu mənə istədim oldu. Vaxtın getdi, istər-istəməz geri dönüşü elədin. Çox gözəl. Ona görə super. No, səndə bu alınmaya da bilərdi. No, bunu alındırdın. O da niyə görə xarakter deyilən bir məsələ var da. Orada da istər-istəməz İnsanı irələp alan həm həyatda, həm orada xarakterdir. İstərsəm insanın xarakteri orada bilinir nə olduğunu. Ona görə deyirəm ki, insanlar bak çöldə özlərinin xarakterini göstəriblər. Və içəridə də o xarakteri axıra kimi apara bilməyiblər. Yəni, istər-istəməz o deyil də. Ona görə sualım ondan ibarətdir ki, məsələn, Faris, orada, məsələn,
ən çətin vaxtların aydın məsələ təzə vaxtlar olur da istərsəniz insan ora daxil olanda hansı vaxtların oldu? Yəni o 21 gün söhbəti var. İnsan deyir 21 günə hər şeyə o uyğunlaşır. Səndə nə qədər çəkdi uyğunlaşmağın? Baş söhbət. 21 günə uyğunlaşır. İnsanlar 10 il oturur, 10 ildə uyğunlaşmırlar. 7 ilin 7-sində də uyğunlaşmadım. Uyğunlaşamadım. 1 saat belə uyğunlaşmadım. Bir saat da belə həbsimdən razılaşmadım. Məndə deyil bu. Bütün insanlar üçün, ağlı kəsən insanlar üçün, şuurlu olan insanlar üçün, yaşamağı sevib, yaşamağa dəyər verən. Çünkü həbsxana elədir ki, hər şeydən xaricsən, hər şey var, heç nə yoxdur. Və sənin üçün hər şey vaxt dayanır. Və sən orada vaxtın, günün, ayların, İdlərin gedir, sənin üçün isə vaxt dayanır. Sənin üçün vaxt dayanır, bir daha ilir sanki uydan. Mən tutulanda 24 yaşım var idi, həbsdən azad olanda 32 yaşım var idi. Onu idmanda hiss elədim, idmana qaydanda hiss elədim ki, yox, mən 24-25 yaşında olan jlaniyam var, həvəsim var. A fiziki? Fiziki çəkməni, çox əziyyət çəkdim. Mənə qayıdışımda elə bilirdim ki, hər şey normaldır, boş şeydir, travmadır, ağrama elə deyil. Bu candır, bu vücuddur. Yəni, 4 il dayanmadım. 2012-2016. Axırıncı döyüşdən sanki elə bir rubinliklə söndürüblər. Onu hissam, mən hesab edirdim ki, heç vaxt dayanmadım. Yəni, ən azı bir 39. 40-a kimi gedəcək, yəni normaldır, çünki jlaniya var, həvəs var və mənim üçün maraqlıdır. Amma axırıncı döyüşə hazırlıqda, onda hiss edir, və bütün idmanlara aiddir bu, onda özü insan özü hiss edir ki, vaxt getmir. Bədən, vücud, sağlamlıq ona əl vermiş hazırlığı. Onda Fariz, elə çıxır ki, sən beyin olaraq 24 yaşda qalmışdın. Onda sən 40-a kimi davam eləməyin, bəlkə o... Beyin olaraq çox qazanmışdın. Beyin olaraq çox qazanmışdın. Yəni, mən dediyim onda ki, yəni, türmə həyatı olmasaydı, bəlkə də sən 40-a kimi, istərsən məsələn o 7 il, o... Ümumiyyətcə, 40-a kimi istəmirdim, Burşam. Bilsən, bilsiz necə, şübhəsiz. Yəni, mən 40-a kimi, yox, 36-ya kimi də iş qalmayacaqdım. Mən fikirləşirdim ki, 33-də maksimum kariyerəmi 30-da qutaracaq, 33 çoxdur, 30-da qutaracaq. Biz peşəkar boksçular həyatımız çox acınacaqlı olur, bu döyüşçü bir yoldur. Bütün peşəkar idmançılar hamısı ringə gəlir, nəyə? Həyatını qurmaq üçün, yaşayışını tutmaq üçün, yəni qazans mı deyim, söhbət puldan getmir. Allah təala bir dikən ruzisini hamıya verir. Amma bu real yaxınlaşmaq lazımdır. Bugünlərin profesional hər bir döyüşçü pula görə döyüşür. Söhbət puldan getmir. Ümumiyyətcə, həyatı üçün döyüşür. Yaşayışı üçün döyüşür. Anası üçün döyüşür. Atası üçün döyüşür. Nəsli üçün döyüşür. Torpağı üçün döyüşür. Bu həqiqətdir. Və orada... Hamı qruba qavariya deyəndə ki, qrubada bir tikə çörəyin davası gedir. Və istənilən halda qarşı tərəfə çox böyük sayğı bəsləyirsən. Bu peşəkar idmançılara aiddir. Çünki o da sənin kimi əziyyət çəkir. Onun da anası gözləyir qələbəsini. Və sənin də. Ona görə bu ağlı kəsən idmançılar üçün, peşəkar idmançılar üçün belədir. Yəni, bu, onun həyat tərzində çevrilir. Yalnız güclər qabiliyyət gəlir. Güclər bilsən kimi? Çempionlar güclər deyil. Güclər odur ki, bütün çətinliklərə baxmayaraq, bütün ağırlacılı həyata baxmayaraq, axıra kimi qalır. Dözür və irəli yürüyür. Bax, onlar güclüdür. Deyir ki, çempionların 100% uduzur. Və qısa bir zamanda kariyerasını bitirirlər. Amma güclülər o kəsdir ki, həyatı boyu, həyatında olan bütün mübarizələrə
kəllə kəlləyə gələn. Tək döşəkdə, ringdə yox, həmçində həyatda. Həyatımız şübhəsiz hər gün mübarizədir. Və ümumiyyətcə mənim bir belə bir dünya görüşüm var, bu belə bir fikrim var. Arada başa düşürəm ki, yorulmuşam da, zdavatçı olmaq bilsəndə nədir, təslim olmaq istəyirəm. Amma yəni mübarizə aparmaq istəmirsən. Amma başa düşürəm ki, yox. Tanrı biz kişiləri güclü yaradıb. Biz hər gün həyatda mübarizə aparırıq. Nə isə dəqazət eləməyə, nə isə subut eləməyə. Dostlarımızla dostuma subut edirəm ki, mən yaxşı dostum. Övladlarımdan olanda övladlarıma subut etmək istəyirəm ki, mən yaxşı valideynəm. Diqqət göstərirəm. Evdə anama subut etmək istəyirəm hər gün ki, mən yaxşı övladım. İbadətimizdə, dinimizdə Allah Subhanahu Taala Qur'an-ı Kerimdə nə deyər? Möminlər bir-birlərinə yarışarlar. Dinimizdə də daimi çalışırıq ki, subut edək ki, biz yaxşı Allah'a iman gətirənik. Dirbaşlıq üçün yox, olur, çöldə də olur. Çöldə də olur ki, bu Nuri Nicətin küçə həyatında hansısa bir yollarda, hansısa bir şartlarda mı deyim, hansısa bir situasiyalarda şübhəsiz sən orada da özünü dəqiqəz edirsən ki, yox, mən yaxşı olanım, mən millətimə layiq olanım. Mən həmişə çalışıram, övladlarımla da danışam ki, həyatda mübarizə olmaq lazımdır, güclü olmaq lazımdır. Güclülər kimlərdir? Heç nəyə baxmayaq, təslim olmayanlar. Allah səhəb balları saxlasın. 2 dənə, 3 dənə, 3 dənə, 3 dənə evladı var. Allah bütün balları saxlasın. İkisini görmüşəm, ona görə ki, yəni sözümü nəyə gətirəm ki, o intervyun birində də sən qeyd eləmişdin ki, inşallah ki, mən yəni azad olandan sonra o peşəkar boksa qayıdış hamı bilirdilər və bir fikir orada mənim fikrimi cəlb elədi. Dedim ki, inşallah ki, mən öz övladlarım olanda mən çalışacağam, layiqli valideyn olum, onu da mən eləyəcəm. Və onu da biz bir neçə ilin çəkilişidir bu, yəni neçə illərin çəkilişidir. Neçə illərin dedik ki, o dustaxanada olan bir intervyu idi. O, yəni orada var, o kadrlarda göstərəcəm. Mənə niyə görə xoşuma gəldi ki, o insan deyəni, yəni insan neysə deyirsə, insan onu eləməlidir. Yəni mənim o özüm də elə fikirləşirəm ki, insan neysə deyirsə, söz verirsə, ona doğru da getməlidir. Mən niyə görə mən sənin həm karyerova, həm ümumiyyətlə özüvə hürmətim var ki? Çünki sən bugünə kimi nəyi demisənsə, indi o nəyə söz vermisənsə, orada da oğlan elə nəsə olur, gülə-güləsin ki, qardaş, eləyəcəm. Yəni ki, bu olacaq. Və baxı, o köhnə çəkilişdir axı. Mən onu köhnə, yəni 2011-ci ildən bu tərəfə orca neçə illər keçib. Onun elə yaxın demək olar ki, keçib. Və bu günləri biz onu görəndik, Fariz bunu eləyib, baxmağını çətinləri. Həqiqi mənada insana xoş gəlir. Yəni, bu mümkündür. Yəni, o qədər insanlar var ki, bugünkü günləri həbsdə olurlar, həbsdən sonra çıxırlar, deyilər ki, həşi, bu qədər vaxt itirdim, yəni, bu qədər mən çətinliyə düşdüm. Yəni, istərsəm, insanda sınma prosesi baş verir də. Sən oradan insanlara xarakter göstərdin və bugünkü günləri sən çox insanlara da bir örnəksən. Yəni, mənim özüm də həmişə qeyd eləmişəm ki, istərsə insan o biznesmen olsun, idmançı olsun, siyasətçi olsun, uğurlu bir insan olsun da, əsas da idmanda. Çox adamlar deyirlər ki, bu idmançılar olimpiya çempionları, ya idmançılar çox pul verirlər. Deyirəm, xeyr. Yəni, sən onların keçdiyi əziyyət, onların travmaları, onların zədələrini sən bilmirsən. Yəni, kənardan baxan deyir, Hasan da elə deyil. Ancaq ki, məsələn, olimpiya çempionudursa, idmanı bitirəndən sonra, fərq etməz, hansı idman növündə olsun, insan ondan sonra xeyirli bir həyat yaşayırsa və bugünkü günləri o gənclərə düzgün istiqamət verirsə, o qazandığı pul, o qazandığı ad ona halal olsun da. Və sən də bu kariyera sonundan sonra elə bil ki, elə bir insanda bir fikir yaradırsan ki, sən elə bir kariyeri bitirməmsin. Həqiqi mənada, yəni biz görüşürük, danışırıq, eləyirik, insanın özündə də bir, səndə bir pozitiv enerji var da insanlara qarşı, yəni danışırıq, yəni gəlirsən qaqcıla, nətərdə vəziyyət, adama həqiqətən xoş gəlir. Yəni niyə görə ki, o həqiqətən yaşla da deyil. Həqiqi mən sənə söhbət eləməliyim ki, Fariz köhnə Farizdir, 3 gündən sonra hansı bir döyüşə çıxacaq, neyini. Yəni o çox insanlarda o yoxdur və o
olan o səndə olan xasiyyət, bu xarakter, o vera fisibə deyirlər də, o içə, özündə olan inam və bir bu kadrları da qalacaq ki, hansı 2011-ci ildə deyirsən. Və bugünkü gün 2021-ci ili göstərəcək ki, yəni həqiqətən də sənin bir dənə saqqalın var da, yəni saqqal əlavə olunub. Yəni dəyişiklik edilən bir şey yoxdur da. Onda or, deməli burada nə əmələ gəlir ki, insan həqiqətən bu beynində nədirsə, o insanın o insanla da o idarə eləyir də. Yəni bax deyirəm 2011-ci il təxmini yadıma düşür o söz. Ancaq mən onun kadrlarına baxmışam. Orada özü belə necə deyirsən, belə gülə-gülə deyirsən ki, qardaş onu görəcəksən sən. Yəni bu da olacaq. Həqiqi mənada da oldu. Ona görə həqiqətən halal olsun. Mənim özümə də xoş gəldi və çox insanlara da bu bizim çəkdiyimiz, məsələn, səndə çəkilişlər çox olur. Ancaq beləsi olmayıb niyə? Çünki o bütün o çəkilişləri birləşdiririk, göstəririk ki, doyu post edirlər də ona. 2011-2021-ci il. Vəli bu fikirlə bağlı necə? Özünü necə sən, necə deyim, bax, bu öz güvənini necə artırırsan? İnsan öz güvəndən söhbət gedir də. Mən heç nə fikirləşməmişəm və heç nə bir plan düzməmişəm. Və hansısa bir plan üstündə yaşamamışam. Mənim həyatım plan üstündə olmayıb. Mən sadəcə olaraq bir şey bilirdim ki, birinci gündən mənim başqa şansım yoxdur. Mən idmana qayıtmalıyam və ilk öncə özümə sübut etməliyəm və qarşı tərəfə sübut etməliyəm ki, siz yanılmışsınız. Mən çempionum. Yəni şübhə eləyən adamlar sayı çox idi. Qarşı tərəf. Qarşı tərəf. Mən çempionum. Mən çempion da olmuşam. Mən bu millətin şərəfini ucaldan, sevən və ona sadiq olan biriyim. Və çox şükür Rəbbim olsun. Çox insanlar təəccübləndilər, heç kim inanmadılar. Və nə düşünürdümsə planlı deyildi. Fikirləşmirdim. Sadəcə nə düşünürdümsə, hətta düşünmədiyim şeyləri Rəbbim mənə nəsib etdi. Mən heç inanmazdım ki, 7 il həbsxanadan sonra ümumiyyətlə dünya çempionu olmaq olar. Avropa çempionu olmaq olar. Mən sadəcə qayıtdım ki, həyatda qalım. Bir neçə döyüş keçirim, artıq bitim. Amma gördüm, xoşdur, ləzzət elədi, alındı, daha yaxşıdır. Gördüm, uca əməlli başladı, yaxşı pul qazanıram. O bir döyüşdən 50 min euro gəldi. Bir döyüşdən daha var. Özü 2011-2012-ci illərdə yəni. 2013-2014-cü ildə bir döyüşdə 50 min euro, bir döyüşdə 70 min. Aa, maşallah, yaxşı. Dəlişəm. Niyə də yox? İsəyə başladım. Bu xəyallarda olan xəyal etmədiklərimi həyatda reallaşdırım. Amma inandırım sizə, mən elə olurdu ki, Qəbələ İdman Klubuna çox böyük minnətdarlıq edirəm. Hesab edirəm ki, mənim peşəkar kariyeramda, peşəkar idmana qayıtmaq və çempion olmağımda sütunu qoyanlar oldu. İnandılar, etimad bəslədilər, axıra kimi də arxamda oldular. Bugünə kimi? Bugünə kimi. Artıq Qəbələ İdman Klubu bir ailədir. Və biz bu ailənin üzvüyük. Klub bağlana bilər, klub inkişaf etməyə bilər. Klubda idmançılar, mən artıq 4 ildir kariyerimi bitirmişəm, 5 ildir kariyerimi bitirmişəm. Amma yeni idmançılar gəlir, gedir, gəlir, gedir. Amma biz həmişə yerimizdəyik. Bir ailə olaraq və bu əbədiyyən qalacaq. Fariz, həbsxanada 7 il müddətində, istərsə məhz o vaxt dayanır. Noran aydın məsələdir ki, çətin tərəfləri çoxdur. Fariz üçün, idmançı olaraq, namı bilir ki, Fariz kimdir? Yəni, idmançıdır, istər-istəməz orada nə qədər olmasa zehindir, gücdür, rol oynayır. İstərdin, istəmədin, hansı bir baxır vəziyyət və o vəziyyətdən istifadə edirsən də, yəni baxır o momentə. Sənin üçün, yəni, çox insanlar üçün maraqlıdır. Fəndə və yəqin Farizin orada çətin vaxtları olmayıb, yaxud çətinliyi çüyən vaxtları olmayıb. Yəni, çox adam elə fikirləşir ki, ora hasant bir yerdir də, elə deyil. Sənin üçün çətin olan vaxt, yəni ən çətin düşdüyü momentin orada necə olub? Yaxud olub ki, olub yoxsa olmayıb, mənim sualım olmayıb. Mənim çətin günüm birinci gündən axırıncı günə kimi olub. 2005 yanvarın 27-sindən 2012 yanvarın 27-sinə kimi. 7 il. Və maraqlısı bir siz nədir?
həbsdən azadlığa çıxandan sonra mən yenə azad yaşamırdım. Mənim üçün iki qat çətin oldu. Azadlıq bərpa olundu. Onu qorumaq lazımdır. Və qorumaq üçün hər gün, hər saat, hər dəqiqə sübut etməlisən ki, sən idmançısın və idmana qayıtmısın. Və bu mübarizə bir neçə il davam etdi. Yəni, həbsdən çıxandan sonra İstər istəməz o həbsdə olan insan, indi sən daha yaxşı bilərsən o barədə. O çıxır mübarizəni hansı şəkildə fariz demək istəyir ki, həbsdə olan adam həbsdə olub deyə, çıxandan sonra ona çətin olur, nədən? Çünki çox şeylər olur ki, hansı ki olan razı olmur, narazı olur, adaptasiya ola bilmir və yenidən həbsə qayıdır. Çünki həbsi görən adam ondan qorxusu olmur, düzdür mü? Və istər istəməz çöldə qalıb o hər şeyə dözmək, çöldə qalıb nə isə o necə deyim də o çox şeylər var ki, hansı ki insanın xoşuna gəlmir. Və onu dözmək o çöldə olmaq daha çətindir çöl içəridə də. Çətin olmadı ki, yaşayır. Çətin oldu ki, azadlığımı qoruyub saxlayım. İndi şükür Allaha ki, o çətin dövrdən ora keçdin. Hər şey şükür Allaha qaydasındadır. 3 dənə balon var. Yəni istərsəməz də bu Allah Taala sənə 3 dənə balanı yəni istərsən verib ki, yəni İstərsən onlara baxıb bütün övladları salih. Allah bütün övladları saxlasın. Həqiqətən uşaqlar o böyük motivasiyadır. O sənin üçün istərsən həyatında böyük bir, yəni həm gələcəkdə böyük işləri görəcəksən. İstərsən övladlar adama böyük motivasiyadır. Ona görə də yəni həqiqi mənada o qıraqdan insanlara belə hasant gəlir, ancaq hasant deyil. Mən özü bir azdan çoxdan yəni, tanış olsaq da fikir yəni həqiqi mənada xarakterdən başqa da yəni insan istərsəməz o necə deyim, o mən görürəm axı sən xoşluysan düzgünlüyü. Mütləq. Yəni, nə olur olsun, düzgün olsun. Düzgün, düz olan yerdə mən zəifim. Düzgünlük mənim zəif yerim. Doğru, düzgün. Çıxılı uşaq, balaca bir uşaq olsun, körpə olsun, düz deyilsə, mən onun qarşısında təslimim. Ən sonuncu insan olsun belə, əgər o düzdürsə, mən onun qarşısında təslimim. Həyatdan bugünə kimi, məsələn də, istər-istəməz nə yaşım var ki? Böyük planlar var gələcəkdə. İndi fariz olaraq hamı səni hara gedirik, şükürlər olsun Allaha ki, hamı tanıyır. Yəni fikirləşək ki, 7 ili sən həbsxanada keçirmişsən. Yəni demək olar ki, kariyeramın yarısını həbsxanada. Mümkün insanlar var ki, 30 il idmandadırlar, olanı tanıyan yoxdur. Yaxud da gəlir, ulduzluğu olur və tez sönür. Olimpiya çempionu olur, yəni dünya çempionu olur. 2-3 ildən sonra onu tanıyan yoxdur. Ancaq biz bunu görürük ki, yox. Yəni sən, yəni səndə belə bir şey yoxdur və istər-istəməz bu tanınmağı, bu yəni düzgünlüyü saxlamaq çətindir. Yaş dövr dəyişir axı. İstər-istəməz illər keçir, istər-istəməz bu dəyişilir bugünkü günləri. Planların nədir Faris? Yəni mən bilirəm ki, sənin böyük planların var. İstər-istəməz elə bir insansan ki, ambisiyaların çoxdur. Yəni görüləsi işlər çoxdur. Yarımçıq qalan işlər çoxdur. Yəni mən belə fikirləşirəm. Ona görə istəyərdim ki, planları bildirəsən ki, gələcək üçün övladların böyütməyin ən böyük prioritetindir, aydın məsələdir. Ancaq işində, kariyerində, Qəbələ idman klubudur öz yerində. İnşallah oradan da gəlib çəkilişlərimizi eləyəcək. Ən azından sənin orada olan fəaliyyətini göstərəcək. Bugünkü günləri Farizin fəaliyyəti nədən ibarətdir? Ancaq ki, planlar özünlə bağlı, şəxsi bağlı istərdim ki, öz planları. Düzdür, bir az qeyd elədim ki, mən plan çəkmirəm. Onu bilirəm. Yəni, həyat yaşayırsan. Həyatda seçim etmirəm, bunu eləyəcəm, bunu eləyəcəm. Mən sadəcə yaşayıram. Və yaşadığım dövrdə, yaşadığım mühitdə həyat, mühit, dövr nəyi tələb edirsə istəyirəm və maksimum çalışıram ki, onu 5 ilə qutarım. Maksimalist. Bir. Və ikinci, ən əsası odur ki, həyatda dediyim kimi nəyindirsən et, necə yaşayırsan yaşa, onu düz yaşa. Allah Taala mənə və bütün müsəlmanlara Allahı layiqincə səcd etməyə, şükür etməyə, zikir etməyə və Allahı layiqincə qul olmağa bizə yardım etsin. İnşallah. Ən önəmlisi bu. Qalan hamısı yolunu tapacaq. Həbsdən çıxanda istər-istəməz o dediyim fikirlər var idi ki, nəsə yarımçıq qalıb onları yenə etirəcəm. Pul sənin üçün rol oynamırdı. 100%. Yəni biz bundan da qabaq danışmışıq. Milyardlarla pul belə xərcləsən, dünənki görün qeyni qaytaran mərik. Düzdür? Düzdür. Həyatda qiymətsiz şey bir nədir? Qiymətsiz bir nə var? Qiymətsiz. Hərə bir şey düşünür. Övlad, ailə,
ne bileyim, mühendis, her şey tanırım. Elə nizam insan qoyub ki dünyaya. Hər şeyin ləzzəti, dövrü, yaşın, sahadın öz gözəlliyi var. Onu yaşayanlar üçün. Mənim üçün ən dəyərli dəyər verdiyim işlərdən də biri vaxt. Həyat deyirlər 3 gündən ibarətdir. Yox. Həyat 2 gündən ibarətdir. Bir dünən qaytaran bilirik. Bir də bugün. Sabah Allah-u Alim. Sağ çıxacaq, sağ çıxmayacaq. Rəbbim nə deyir? Qəbirdən qalxanlara sual verir ki, dünyada neçə gün qaldı? Deyir, bir gün ya 2 gün. Üçüncü gün demir. Bir gün ya 2 gün deyir. Bir gün və 2 gün, bəli. Dünəni artıq qaytaranmaq bitdi. Bugündür. Heç birimiz bilmirik. Allah Taala bütün insanları qorusun. Hamı və istədiyi kimi yaşamağı nəsib etsin, arzularına çatdırsın. Həyat 2 gündən ibarətdir. Və biz bugünkü günümüzdən şükür edirib və çalışıb faydalı övlad, layiqli valideyn, mərd vətəndaş olmaq lazımdır. Və xeyirxah insan. Əgər siz sizi yaradana tapansaz, bu bütün hallar sizdə cəmin olacaq. İki gün. Həyatda da Allah Taala deyir ki, mən sizi İki cür insan olaraq yaratdım. İnananlar və inanmayanlar. Yəni, iman edənlər və inam etməyənlər. Müsəlmanlar və ya kafirlər. Amma biz fikirləşirik ki, kafirlərin nə günahı var ki, dünyaya gəlib? Yox. Günah çox böyükdür. Həyat dünya imtihandır. Hər gün biz nəyisə subut edirik, nəyisə qazanırıq, nəyisə yaşayırıq. Amma həqiqətən çalışıb yaxşı yaşamaq lazımdır. Çünki bugünkü gün hər an qutara bilər, sabaha sağ çıxmaya bilərik. Bugünkü günümüzdə dəyər vermək lazımdır. Bugünkü günümüzdə şükür etmək lazımdır. Və ən azı dediyim kimi. Dəyərli, layiqli, dəyərli, xeyirxah, mərd. Yəni, mərd vətənin üçün olmaq lazımdır. Dəyərli övlad olmaq lazımdır. Layiqli valideyn olmaq lazımdır. Bunlar hamısı cəmləşdirir Rəbbim iman edəndə. Pis və yaxşı. Yaxşı olmaq lazımdır. Yəni, bu dediyin məsələlərə, məqsədlərə çatan adam, bu böyük bir məqsədlərdir. Çünki o hər adamda alınmır da. Hər adamda baş işləmir. Baş işləmir. Yəni, iki gün söhbəti, həm də ki, o qeyd edirik biz bunu. Hər adama qismət də olmur bu şey. Hamı deyir ki, həyat 2-3 gündən ibarətdir, yaşamaq lazımdır. Sən yaşamağı nədə görürsən? Baxın, nədə görürsən? Hələ. Amma 2-3 gün, 3 gün yoxdur. 2 gündür. Bu günlərim Rəbbimin imtihanlarından da biri biz sizləri. Evimizdə hamımızın valideynlərimiz var. Qalanlara, can sağlığı keçənlərə rəhmət. Yaşa dolmuş valideynlərə sizdən xahiş edirəm. Elə belə. Söhbət əxsasları, nahardamı, şamdamı, biz sual edin. Neçə yaşım var? Deyir, 72 yaşım, 70 yaşım. Mən anama sual etmişim. Anamın onda 67-68 yaşı vardı. Allah bütün onlara can sağlığı ki, sənlərə rəhmət eləsin. İndi 70 yaşı var, 71 yaşı var. Anam, neçə yaşım var? Dedi, 67-68, biri də 67, yadımda deyil. Dedim ona, mən bilirəm hardan başlayıram da. Vaxt tez getdi. Belə düşündü, fikir apardı arvadı. Dedim, saçların ağab, baxdı da, arxaya bax bir dənə, gör ömür necə getdi bu 67 il, nətəri gəldi keçdi. Deyir ki, oyda, arvad belə əlin tutdu ağzına, belə de, oyda, düz deyirsən oğul, sanki elə bir ya 2 gün yaşamışam.
sanki bir ya iki gün. Hikmətə bax. Rəbbim də üç gün demir, zikir eləmir Quranda. İki gün deyir. Qəbirdən qalxızanlara ahirətdə, məhşərdə sual verir. Neçə gün qaldınız dünyada? Deyir, bir ya iki gün. Deyir, məyəm əbədiyən həyatı bir ya iki gün həyata görə dəyişmək olar mı? İman etməyənlərdir de onlar. İndi anam, mən sual vermişim anama. Mən anama danışdım, ana, bir ya iki gün ömür getdi. Neyi? Çox şükür, bizim kimi evlatlar böyükdür, həyatı, söhbət ondan getmir. Yani görürsün, aman bax, orada həyat qutarmır, orada daim yaşayacaqsan, orada qocalmayacaqsan, orada kasıbçılıq, acıdıq, soyuq yoxdur. Sizi düşündürdüm, bu yaxşı aldı. Bəs imanı necə oldu gəlbə? Uşaqlığımdan çox meyilliydim, imanlıydım, təqvalıydım. Uşaqlığımdan, lax körpəliyimdən. Təzə paltar valideynlərim mənə alanda birinci anama deyirdim, qardaşlarıma deyirdim, məni məscidə aparsınlar. Birinci təzə paltarı məscidə geyindim. O dərəcə? Valla, lax uşaqlığımdan. Bunda Ağdam? Hə, Qarabağda. Valideynlərimi danışdırsaz, anamı danışdırsaz elə deyir. İndiyənə kimi yadımdadır. İndi cins deyirik biz. O vaxtların varyonka deyirdilər. Çox bahalı bir kamel varyonkalar var idi. Ha, belə də var. Çox bahalı o vaxt İranla təzə sərhəd açılmışdı. O İran, nə danışırsan? İran bizim üçün bilsən nə idi? Vay, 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 indi maşallah Azərbaycan. Ha, İran təzə yol açılmışdı. Naxçıvandan bir qohumumuz oraya gedib gələndə nəsə hədiyələr gətirdi. Bax, indiyənə kimi yadımdadır. Bu, hesab edirəm, 86-cı il, 84-cü illər təsavvür edilərdi. O cins şalvarı çox sevirdim. İndiyənə kimi gözümün qabağındadır. Çox maraqlı, çox dəyərli və bahalı idi mənim üçün. İlk dəfə onu geyinəndə anama dedim ki, ana, mən məcid apar. Və ilk dəfə onu ona geyindim. Yəni, bu uşaqlıqdan bilmirəm nədir, Rəbbimə çox şükürlər olsun. Rəbbimlə çalışmışam, inisiyatı quram, layiqli quram. Ola, türmə həyatında da bəlkəm də yox, ən elə vacib rol elə o iman istər-istəməz rol oynadı, namaz rol oynadı. Düşünəmdirsən. Rəbbinlə aranda heç bir manəçilik yoxdur. Dünya başı bu qatmır. Çətinçilikdir. İnsan Rəbbini daha yaxşı anır, çətinlik olanda. Xoş günündə insan naşükürlük buddə. Xoş günündə insan Rəbbini yadına salmır. Amma o xoş günü də mənim Rəbbimizə nəsib etməyib. Bəlkə də həbsdə olduğu vaxtda ki, imanın yetdiyi il ərzində sən çöldə olsaydın, imanın bu qədər də güclü inkişaf eləməzdin. 100%. Çöldə cahil həyat yaşayırdıq. Dəyənmırdıq ki. Yəni, o hər işdə... Qabağın qalxızırdıq uşaqlıqda. Yəni, çöldə olan həqiqi mənada, yəni bu olanlardır. O həbsdən qabaq olan Farizin həyatı, bugünkü günləri kinolarda var. Bugünkü günləri həqiqi mənada, o kim istəyirsə kinolar var da, məsələn, hansı bir idmançıların həyatında. Hansı ki, o həqiqi mənada, o Farizdən asılı olan bir şey deyildi. O sənin olan xarakterin, içində olan o vulkan deyilən bir şey var da, istər-istəməz. O cavanlıq və o popülarlıq, ondan başqa nəticə. İstərsəm, hamı bir-birinə o... Gözəl bir şeydir. Atda və atın üstündə daima olmaq olmur. Həyatı elə yaşamalısan ki, həmişə atda olasın. Atın üstündə olmaya bilərsən, amma atda olasın. Atda olmaq üçün də hesab edirəm, həyatda sadəcə bir şeyin üstündə dursaz, kifayət edəcək. Düz olmaq. Düz dostluq etmək. Yəni, sən düzgün olmaq... Haqqı söyləməyə bacarmaq. Bütün çətinlikdə belə haqqın üzərində olmaq. Haqq bir dənədir. Və Rəbbim də təkdir. Sən haqlı ol, haqq səni qoruyar. Həzrət Əli deyib, maşallah, gözəl söz. Mən həyatımda çalışıram ki, ümumiyyətlə, indi sən məndən yaşda böyüksən, bir iki bayram, indi böyük kimi fikirləri bildirirsən, mən də istər-istəməz o böyüklərdən fikirləri öyrənirəm. Çünki istər-istəməz o insanlar yaşda böyüdürlərsə, istər-istəməz gördüyü də daha çoxdur. Aydın məsələ. Ancaq ki, burada görürəm ki, hansı ki uğur düzgün yolda gedən adam,
o dediğin kimi bir dənə o yəni haqla gedir. Və bu haq bugünkü günləri deyilən haq, aydın məsələdir, sən haqdan heç kəs döndərə bilməz. Bugünə kim döndərə bilmirlər, bundan sonra da yəni bu yaşa gəlib çatmısan döndərməyiblərsə. Yəni o haqqa görə hansısa bir məsələ necə deyim, olub ki, o nədənsə peşmançılıq çəkmisən? Xeyr. Heç vaxt. Peşmançılıq özü böyük səhvdir. Atalar deyib də, peşmançılıqdır, peşmançılıq fayda verməz, nədir belə bir söz var. Bu mənim həyatım döydü. Yox, əgər mən bunu etmişəmsə, nəticə çıxartmaq lazımdır. Səhv deyə düzdür. Peşmançılıq özü böyük səhvdir. Çox adam bir dənə sualı olur da, məsələn, peşmançılıq insanı həvəsdən salır, insanı yorur, insanı depressiya sala bilər, insana travma verə bilər. Sən o peşmançılıq... Barizə də etmək lazım. Peşmançılıq olsaydı, sən türmədən çıxandan sonra bunların ayrı ola bilər. Peşmançılıq yox. Sadəcə olaraq hansı bir səhv... Mən bayaq bir söz dedim. Hansı zaman olur olsun, mühit olur olsun, yer olur olsun, çalışmışam maksimum onun 5. O həyatda 5 alım. İdmandayam, sən məşq edirəm, sən yaxşı etməliyəm. Mən iqayist deyiləm. Mən realistəm. Həm də maksimalistəm. Və mən istəyirəm ki, hər şeyin yaxşısını əldə etməyə çalışım. Niyə də yox? Farid, çox sağ ol, qardaşım. Yəni, vaxt vayırdın bizim verilişimizə. Yəni, bizim üçün xoş oldu, həqiqətən. Bu neçə müddəti sırf bu verilişi hazırlamaq üçün oturub nəri, həqiqi mənada biz də çalışırdıq ki, hər tərəfdən elə bir veriliş hazırlıq, elə bir suallar hazırlansın ki, həqiqətən o Fariz dostumuzdur, Fariz həqiqətən bizim fəxrimizdir. Ancaq ki, Farizin özünə görə xüsusi bir xarakteri var. Fariz hər şeyi bəyənməz. Farinə mənada ki, yəni ki, o, yəni, İstəyir ki, hər şey yaxşı olsun. Özün necə ki, hamıya yaxşı xarakter yanaşırsa, istər-istəməz geri dönüşü, yəni hər bir insan, özünə hörmət qoyan insan istəyər ki, hər tərəfdən hörmət qorusa, hörmət əldə eləsin. Ona görə də bizim həqiqətən sənə, həm sənin şəxsiyyətində, həm sənin idmanında, yəni bu deməyə ehtiyac yoxdur. Bu neçə müddət ərzində sən zaten bunu görürsən biz tərəfimizdən. Bundan sonra da həmişə sənin qulluğundayıq. Sağ ol ki, bizim auditoriya, ümumiyyətlə gənclərə, bizi izləyən insanlar çoxdurlar və həqiqi mənada mən söhbət eləyəndə demişəm, idmançı karyera vaxtında öz yerində. Karyerasını bitirəndən sonra, yəni o fəaliyyətin davam eləməlidir. Yəni özünün xeyrini yəni ölənə qədər verməlidir. Çünki niyə görə? Mən karyerasını bitirib hansısa idmana aid olmayan işdə fəaliyyət göstərən insanlara həmişə maraqlı gəlir mənə. Əslində onu o işə sövq edənləri qınayıram. Bunun bir dikə çörəyi gəlməlidir ki, bu həyatını yaşasın da. Bunu yönəldən də ki, başqa bir işlə məşğul olsun. Söyləyək ki, bəlkə də mən yanlış fikirləşirəm. Amma bu mənim öz şəxsi fikrimdir. Əslində, idmançıların 90% göstərdiyi fəaliyyət dövründə hansısa bir İdman fəaliyyət dövründə, kariyerası dövründə hansısa bir biznesler açılır, hüquq mühafizə orqanlarında işləyir. Və bunlar hamısı gözəldir, yaxşıdır. Amma mən hesab edirəm ki, əgər bizim dostlarımız, xətirini çox istədiyimiz idmançılarımız, olimpiya çempionlarımız, dünya çempionlarımız kariyerasını bitirəndən sonra başqa bir sahədə onların dövlət işlə təmin edir. Bu gözəldir, əladır. Amma mən hesab edirəm ki, bu mənim şəxsi fikrimdir. Daha yaxşı olardı ki, onu idman federasiyalarında. Düzgünü budur. Və onlar mənə şəxsən başqa bir sferada iş təklif olanda mən şübhəsiz deyə bilmərəm, yox. Mən orada istəmirəm, ya mənim istəməyimdən deyil ki. Yəni, insanın bir ədəb olmalı, qarşı tərəfə hörmətlə yanaşmalıdır və sənə qoyan diqqətə, sənə qoyan qayğıya dəyər vermək lazımdır. Amma moment yaranında xahiş edirəm də, mən idmanda, mən boksda, mənim xəmirim burada yolub da, mənim yolum budur da, mən bunu 5-lə bacaram, mən bunu maksimum bilirəm. Məndən yaxşı bunu ikinci bir adam bilmirəm kimsə bilsin. Bu günlərim Azərbaycanda bizim çox... Peşkar boksçularımız, peşkar çempionlarımız hamısı bizim. Mən kiməm ki, əstəxrullah, mən də bu millətin bir övladıyam. Və bizim millətin qürurudur. Millətin şərəfini qalxızan, bayrağını qalxızan,
O bayraq bizim namusumuzdur, o bayraq bizim keçmişimizdir, o bayraq bizim gələcəyimizdir, o bayraq bizim qeyrətimizdir. O bayrağı qalxızan hər bir kəs bizsiz nəyə layiqdir? Hər bir kəs ayaq üstə qalxıb alqışa layiqdir və saygıya layiqdir. Bu həqiqətdir. Buna dəyər vermək lazımdır. Dövlət məmuru olmaq, nazir olmaq, Milli Məclisin millət vəkili olmaq asandır. Çempion olmaq çətindir. Onu saxlamaq ondan da çətindir. Mən idmançıyam deyə məni tərifləmirəm. Amma hər bir kəsə bu həqiqəti deyirəm. İnsan dözülmədiyi, yəni pərdə arxası özün bayaq dedin, travma bu. Travma insan həyatda da ala bilir. Amma pərdə arxası görünməyən, görünən ancaq odur ki, çıxdı, yarış uddu, medal taxıldı, milyon qazandı. Amma o pərdə arxası dözülməyən, acınacaqlı məşq prosesləri, etaplar, həyatın şirin günləri, şirin yeməklərindən imtina edirsən. Aylarla yox, günlərlə yox, illərlə və bu 10 illər təvam edir. Sağ qaldır. Söhbət çəki salmaqdan getirir, ümumiyyətcə hər şey. Və sənin idmançının həyatı daimi yatanda belə mübarizə aparır. Yəni, insanda rastlabdeni yoxdur. Peşəkar idmançılarda rastlabdeni yoxdur. Kariyerasını belə bitirəndən belə biz həmişə çalışırıq ayaqda qalmaq üçün mübarizə aparırıq. Çünki yatanda belə o rastlabdeni olmur. Bilirsiniz niyə? Yatmağın idmançının vasitəsi, ümumiyyətcə insan orqanizmına yuxu verən vitamini dünyada heç nə əvəz eləmir. Və idmançının yuxuya ayıran vaxtı çox vacibdir. Qarşı tərəf, yəni rəqibim, məndən çox yata bilər, məndən az da yata bilər və səhv yata bilər, rejimsiz yata bilər. Və ona görə mən onunla daim yuxumda belə mübarizə aparım. Vaxtında yatıb, vaxtında durmaq, düz yatmaq. Çünki vaxt var. Başa düşdün? Və var, yəni ki, neçə saat yatmaq, başa düşdün, qidalamaq. Yəni, hətta yuxuda belə mübarizə aparsan. Mən bunun həyatı, mən 5 yaşımdan 36 yaşıma kimi həyatım boyu mübarizə aparmışam. Həmi çöldə, həmi evdə, həmi zalda, həyatım boyu. Həmi yuxuda. Bəli. Ona görə, vallax səmimi deyirəm. Və çox istəyərdim ki, gələcəkdə bütün idmançılarımız kariyerasını qutarandan sonra hətta bizdən tənqid edirəm ki, sənin başqa işlə məşğulma haqqın yoxdur. Səni yetişdirən bu millət var. Səni yetişdirən bu torpaq var. Və bu millətin, bu torpağın haqqını qaytarmalısın. Qayıdıb kömək eləməlisən ki, sənin arxanca sənin kimi idmançılar gəlsin, çempionlar gəlsin. Bildiyin, keçdiyin, gördükləri bölüşməlisən. Pul müqabilində yox. Çünki biznesi yönələndə fokus biznesdə olur. Pul müqabilində yox. Legioner məşqçiləri gətirməyin bir məqsədi var. Legioner idmançılarını gətirməyin bir məqsədi var. Pul qazanmaq. Özümüzdən yetişdirmək lazımdır. Bizim millət, bizim torpaq yetişir. Və bu, Qarabağ müharibəsində 3 ildə itirdiyimiz torpaqları 44 günə qaytardıq. Bunu subuzdur. Hələ xarici qüvvələr mani olmasaydı, daha tez qaytarardıq. Və çox az şəhid verərdik. Allah şəhidlərimizə rəhmət eləsin, dərəcələrini daha da yüksək eləsin ahirətdə. Fikrimi bulaya bilirəm. Yəni, idmançısan, get idmanla məşğul ol. İdmanı yetişdir, can qoy. Bilirsiniz, 200 idman var. 200 idmançılar var və 2 gün idman mütəxəssisləri var. Biri var, idmandan yaşayırsan. Biri də var, idman üçün yaşayırsan. İndi əksəriyyət idmandan yaşayanlardır var. Sən başa düşdün, mən nə deyirəm? Hələn öz fəaliyyəti olmalı. Mən həmişə də cavan, indidən də istəyirəm, cavanlara da həmişə tövsiyə edirəm ki, çalışın, həyatda adı qazanın. Titul, tarix, istoriya. Vaxt zaman gələcək, o ad sizə həmişə işləyəcək. Sizin özünüzdən qabaq sizin adınız gələcək. Elementar bir primeri çəkəcəm. Çox-çox üzr istəyirəm hər kəsdən, mən tip başlığı eləmirəm. Bu, realdır. Olan şey, reallıq. Maşın ilə gəldim, düşdüm maşından. Qarşıda mühafizəsi məni qarşıladı. Fariz mənim, salamı xoş gəlmişsən. Məlumatı yox idi ki, bura var.
kimsə var, xoş gəlmişsiniz, sağ olun. Mən də bilirəm, siz tapşırmışsınız, mən qarşılayır. Mən buna sual vermək istəyirəm ki, qardaş, hara gedirəm? Verdim də. Bəs hörmət qoydu axı mənə. Qardaş, hara gedirəm? Mən sual ki, farz mən bilirsiniz, hansı otağa gedirsiniz? Demək, bu məlumatı yoxdur ki, mən bura nə üçün gəlirəm? Yəni, o, bu torpağın, bu millətin mənə qoyduğu sərmayə nəticəsində mən ad qazanmışam, çempion olmuşam, millətimin bayrağını, şərəfini uzatmışam. Bütün keçmə-keçdiyi həyata baxmayaraq. Yəni, neçə illər keçməyinə baxmayaraq? Baxmayaraq, mən qayıtmışam və mən buradayım və məni demədi bu küçə dilində qaqaş xoş gəlmirsən. Yəni, bu blatno həyatdan da qədəş necəsən. Mənə Fariz müəllim dedi. Bilirsiniz niyə Fariz müəllim dedi? Çünki mən çempionam. Cinayətkar olmur. Cinayətkar da olur. Çempion da olmur. Çempion da olur. Və mənim ideyamda, mənim paniyyatımda cinayətkar bilirsiniz kimdir? Bu millətin, bu dövlətin, bu xalqın bilərəkdən xəstələrin, uşaqların, kasıbların, pensiyonerlərin haqlarını yeməkdir. Qanun pozuntuları, mən qanun pozuntusu etmişəm və buna görə də cavab vermişəm. Və hesab edirəm ki, heç kimə də borcum yoxdur. Etdiyim qanun pozuntularına görə günə gün borcumu qaytarmışam. Bu günlərimdə canavar kimi millətim üçün, torpağım üçün varam.